Düşünürəm ki, həqiqətən Azərbaycan son illərdə həm də çox fərqli bir belə deyək, pozisiya ortaya qoydu. Və öz müttəfiqlərinə də xatırlatdı ki, bizimlə bir olmaq nə deməkdir? Bizim tərəfimizdə və yaxud da bizlə bərabər olmaq istəyirsinizsə, bizim də maraqlarımız nəzərə alınmalıdır və bizim bir marağımız var. Söhbət Azərbaycanın ərazi bütövlüyünün təmin olunmasından gedir. Söhbət Azərbaycanın ərazisində məskunlaşmış erməni vətəndaşlarından getmir. Daha dəqiq desə, erməni xalqın nümayəndələrindən getmir. Söhbət ora gələn erməni ordusundan gedir. Erməni silahından, erməni təcavüzündən və Ermənistanın təcavüzkar siyasətindən gedir. Nə qədər Ermənistan çalışsa da ki, Dağlıq Qarabağ münaqişəsini yerli səviyyə salsın ki, Ermənistanın heç bir adiyyatı yoxdur. Bu son günlər göstərdi nə qədər adiyyatı var. Yəni, bu qədər yalan danışan insanı yenə inanan, hətta onun fake xəbərinə inanan bir Avropalı insan olacağını düşünmürdüm. Mən elə ki, o vaxt biz yaxşı edib Misir Jordan anlatmış. Həmən şey Makronu deləmək lazımdır. Baxın, indi yeni bir siyasi mənzərə var. Azərbaycan öz dişini göstərdi hərbi cəhətdən. Mükəmməl şəkildə və ağılla qurulmuş hərbi siyasət, Ali Baş Komandanın dəqiq və sərrast məsələyə yanaşması, ölkədə sabitlik, vəhdət, bir birlik. İnsanlar könüllü şəkildə ölkə başçısından, Ali Baş Komandanından silah istəyirlər ermənilərə qarşı vuruşmağa, erməni ordusuna qarşı, erməni təcavüzünə qarşı vuruşmağa. Azərbaycan bu günlərdə və ondan öncə də olmamışdı. Bir mülki insana xələl yetirmədi, bir mülki obyekti hədəf seçmədi. Ermənistandan fərqli olaraq biz öz torpaqlarımızın, belə deyək, azad olunması üçün mübarizə aparırıq, başqa heç nə eləmirik. Və Avropada heç narahat olmasın, yaxud da uzaq Qvatemalada olan insanlar da heç narahat olmasınlar. Biz heç kimin hüququnu tapdalamırıq, heç kimin ərazisində daxil olmuruq. Biz öz tapdalanmış hüququmuzu 30 ildir gözlədik, 30 il səbr elədik, dinlədik müdrik qocaman Avropanı görək neyəcək. Heç nə bilməyəcək təqdirdə Azərbaycan ordusu və Azərbaycan prezidenti bu addımı atır və dünyaya haqq ədalət gətirir, regiona haqq ədalət gətirir, regiona sülh gətirir. Cənubi Qafqazda sülhün təminatı Azərbaycandır. Bu bir mənalı şəkildədir. Çünki erməni dövləti tarixən, yəni tarixən deyəndə söhbət 30 ildən və bir də 18-ci ildə qurduqları bir dövlət var idi. Halbuki o dövlətin özündə də bir təcavüzkarlıq siyasəti var idi. Regionda mövcud olduğu andan regiona təhlükədir, bütün qonşu ölkələrə təhlükədir. Hər kəsə təhlükə törədən bir dövlətdir və ordudur. Bugün onların cavabının verildiyi gündür. Bugün tarixi ədalətin bərpa olunduğu gündür. Bugün bizim günümüzdür və biz bu günü çoxdan gözləyirdik.